Azərbaycanda koronavirus faktı təsdiqlənmiş Rusiya vətəndaşının vəziyyəti isə hazırda stabildir. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Qərargahdan verilən məlumatda qeyd olunur ki, karantində olan şəxslərin sayı ilə bağlı dəqiq məlumat verməyə çətindir. Ancaq sərhədlərimizdə vətəndaşlarımızın kütləvi şəkildə ölkəyə qayıtması artıq dayanıb. Vətəndaşlarımız artıq geri dönüblər və hazırda kütləvi axın yoxdur. Karantində olan vətəndaşların müşahidəsi davam edilir və müayinələri davam edilir. Əgər bu müayinələrdən hər hansı bir müsbət nəticə aşkarlanarsa, mütləq media və cəmiyyətə bildiriləcək. Hal-hazırda əlavə müsbət cavabımız yoxdur. Dünənki qeyd etdiyimiz müsbət çıxan xəstəmiz vəziyyəti stabildir, müalicəsi, dəstək verici müalicəsi davam etdirilir və hal-hazırda heç bir ağırlaşması yoxdur.